Salam, sabahınız xeyir olsun, dəyərli izləyicilər. Bugün həftənin 4-cü günü, aprelin 22-si, Beyləqan, Ağcabədi bazarı. Xoş gördük hər birinizi, videonu bəyənib, kanalımıza abunə olmağı unutmayın. Salam qardaş, Allah bazar versin. Sağ ol qardaş. Namazlığına bərəkət. Sağ ol. Quzular neçədir qardaş? 180-dən. 180-dən deyirsən. Erkək də var, dişi də. Erkəkli dişilidir. 26 dənə quzu. Allah bazar versin. Sağ ol. Namazlığına bərəkət. Qardaş, bir dənə əlaqə nömrəsi də deyirəm, düşsün bura. 051. Bəli. 618. Bəli. 26-64. Allah bazar versin, namazlığına bərəkət. İnşallah satarsan. İzləyicilərimiz əlaqə saxlayar Allahın köməkliyinə. Sağ ol qardaş, Allah bazar versin. Sağ ol. Qadı qiymətini verin. Salam qardaş, Allah bazar versin. Qaqa, bunlara bir dənə qiymət deyin. Bunlar neçə iləndir? Bu saxlamalı heyvandır. Qəşək, bordağa gedən. Bunlar neçə ilə? 155 ilə deyirik. 155 ilə deyirik. Amanlığına verir. Olsa razılaşarıq. İnşallah. Salam qardaş, Allah bazar versin. Salam, Allah köməyin olsun. Xeyirli olsun, damazlığına bərəkət. Sağ ol, qardaş, Allah sağ ol. Çox sağ ol. Quzuların qiyməti neçəyədir? Quzuların qiyməti 155 ilə. Üst-üstə 155 ilə deyirsən. Qardaş, bir dənə də əlaqə nömrəsi verərsən, zəhmət olmasa. 795-66-86. Allah bazar versin, inşallah əlaqə saxlayalım. Salam qardaş, Allah bazar versin. Qardaş, quzuların qiyməti neçə yer? 150-dən deyilsən. Aşağı olsa, alan olsa aşağı yeri var. Damazlığına bərəkət, Allah bazar versin. Salam qardaş, Allah bazar versin. Bu quzuların qiyməti neçədir? Neçə ilə deyirsən? 190. 190-dan deyirsən. Salam qardaş, Allah bazar versin. Bu toğulların qiyməti neçədir? 160 manat. 160 manatdan deyilsin. Super toğullar. Salam mənim gözəl qardaşım. Allah bazar versin. Sağ ol, sağ ol, müdür. Quzuların qiyməti neçədir? Bunu 125-dən. Beyləqan quzusudur, Beyləqan. 125-dən deyilsin. Hə, deyirəm, razılaşaram. Eşq olsun Beyləqan əhlilərinə. Eşq olsun, eşq olsun. Beyləqanlar rəhsiz, Beyləqanlar rəhsiz, rəh. Salam qardaş, Allah bazar versin. Bunların qiyməti neçədir? 170-dən deyilsin. Süper, saxlamağa qurma. 170-dən deyil qardaş. Salam qardaş, Allah bazar versin. Damazlığına bərəkət. Sağ ol, xoş gördüm. Quzular neçədən deyilsən? Bunları 135-dən. Onu 155-dən. Bunları 135-dən deyilsən. Saxlamalı quzular. Bəli, bəli. Satış görsəkən zəifçilik. Bəli, bəli, satış zəifçilik. Kim almaq istəyirsən, yana bura gələ bilər. Bura zəifçilik. Salam əmi, Allah bazar versin. Bu toğullar neçədir? 300-dən deyilsən. Alan olsa inşallah aşağı yeri var. Salam əmi, Allah bazar versin. Allah qəlim yana deyilmir. Bu toğullar neçədəndir? Toğullar 230-dən. 230-dən deyilsin. Evet.
Allah pazar versin abi. Süper saklamalı emlik kuzular. Allah pazar versin kardeş. Sağol kardeş, hoş geldin. Çok sağol. Bu kuzuların kıymeti ne içeri? Bu kuzuları Üçaştad'a deyirik. Üçaştad'dan deyiz. Evet. Bir şehri yetişili. Bir iki tane yetişili kalanlar seçiyor. Kardeş zahmet olmasa bir tane de əlaqə nömrəsi verərdin. 051. Bəli. 899. Bəli. 2022. Belə gözəl əmrlər istəyən olsa əlaqə saxlayabilirim. Balıq kimi. Allah damazda ona bərəkət versin. Allah alana da, satana da azar versin. Çox sağ ol kardeş. Salam kardeş. Allah pazar versin. Çok sağ ol kardeş. Kuzuların kıymeti ne içiyordu? 140 muhattan. 140 muhattan değilse. Valla 140 muhattan hakikaten ucuzdur. Hakikaten ucuzdur. Ha. Süper. Süper kuzu. Nesliyetin bu kestaflarla ne gelsin bir ilaçan değil. Valla. Toka da dağıtsayız. Salam kardeş, Allah pazar versin. Sağ ol, sağ ol. Bu kuzuların kıymeti ne istiyor? 150'den deyiz. Beylegan rayonunun Tatallar şehri. Her balata, her balata. Bunları biz 950 10.58 051 950 10.78 Kim istəsə bu qardaşla quzular üçün əlaqə saxlaya bilər. Yəni ola bilsin satılsa da qapıda da belə quzular olur qardaş. Bəli, bəli. Salam əmə, Allah bazar versin. Damazlığına bərəkət. Bu quzular neçədəndir? 150 manat. 150 manatdan deyilsən. Süper, saxlamalı quzular. Salam Mülök qardaş. Allah bazar versin. Namazlığına bərəkət. Bu toğulların qiyməti neçədir? Neçədir qardaş? 150-yə 110 manat. Bəs bu quzular qardaş? Hansı kanalda verirsin? Müxbirdir bu. Allah pazar versin, damazlığına bərəkət. Salam Mülök qardaş. Allah pazar versin, damazlığına bərəkət. Bu quzuların qiyməti neçədir? 135-dən. 135-dən deyil. Salam Mülök qardaş. Allah pazar versin. Bu quzular neçədir? 165-dən deyil. Qardaş, bu keçilər neçədir? 140 manat. Allah damazlığına bərəkət versin. Biri 140 manat. Allah damazlığına bərəkət versin.